Qarabağ bölgəsində əraziyə baxış zamanı qeyri-qanuni erməni silahlı birləşmələrinə məxsus 3 ədəd özü yeriyən artilleriya qurğusu aşkar edildi. Bu zirehli texnika T-72 tankının mühərriki ilə təchiz edilən dartıcının üzərinə artilleriya topunun kustar üsulla quraşdırılması ilə hazırlanıb. Bu qurğu 1951-ci ildə istehsal edilən mermilərə 17.5 kilometr məsafəyə atəş açmaq imkanına malikdir. Bu qurğular Xankəndi-Şuşa istiqamətində yerləşən atəş mövqelərində tapılıb. Lokal xarakterli antiterror tədbirləri zamanı qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən qurğulardan Şuşanı atəşə tutmaq məqsədilə istifadə edilməsi istisna deyil.